Növbəti canlı bağlantıya keçid alaq. Ayın 14-ü qardaş ölkə Türkiyədə prezident seçkiləri günüdür və xarici ölkələrdə yaşayan, eyni zamanda Azərbaycanda yaşayan türk vətəndaşların üçün də müəyyən şərait yaradılıb səs vermə baxımından. Artıq Türkiyə vətəndaşlarının səs verməsi prosesinə start verilib deyə bilərik. Daha ətraflı həmkarımız Mədinə Həmidova birbaşa bağlantıda danışacaq. Mədinə, hər vaxtın xeyir. Bugün səhər saatlarından etibarən artıq Azərbaycanda Türkiyə seçicilərinin səs verməsinə başlanılıb. Proses barədə bu saata qədər olası o məlumatları eşitmək istərdik səndən. Salam, hər vaxtınız xeyir olsun. Rəhman və Vəfa, xoş gördük hər birinizi. Bəli, artıq məlum olduğu kimi may ayının 14-ündə qardaş Türkiyədə prezident seçkiləri, eyni zamanda 28-ci parlament seçkiləri baş tutacaq və bu xüsusda da xaricdə yaşayan türkiyəli vətəndaşların, eyni zamanda ölkəmizdə yaşayan qardaş ölkənin vətəndaşlarının səs verməsinə başlanılıb. Belə sizin də qeyd etdiyiniz kimi bugün artıq səhər saat 9 radələrindən etibarən qardaş ölkənin vətəndaşlarının ölkəmizdə səs verməsinə start verilib ki, ilk səs vermədə də Azərbaycandakı səfiri Cahit Bağçı ilə yanaşı qardaş ülkənin vətəndaşları iştirak edib. Belə Cahit Bağçı seçimlərdən, daha doğrusu səs vermədən sonra jurnalistlərə açıqlamasında da bildirib ki, may ayının 7-sinə qədər davam edəcək səs vermə tamamilə şəffaf şəkildə həyata keçiriləcək. Ümumiyyətlə, onu qeyd etmək lazımdır ki, Yüksək Seçim Kurulu tərəfindən xaricdə yaşayan vətəndaşlar üçün 73 ölkədə 156 xarici nümayəndəlikdə seçki qutuları quraşdırılıb ki, ülkəmizdə də bu seçki qutularının sayı 15 təşkil edir. Bakı şəhərində ilə hazırda önündə olduğumuz Türkiyənin Azərbaycandakı səfirliyində 9 seçki qutusu quraşdırılıb ki, bu seçki qutularından 15-indən 6-sı da Gəncə və Naxçıvan konsulluğunda quraşdırılıb, daha doğrusu yerləşdirilib və türkiyəli vətəndaşlar, regionlarda yaşayan türkiyəli vətəndaşlar yaxınlaşıb səs vermədə iştirak edə bilərlər. Elə yeri gəlmişkən onu da qeyd edim ki, hazırda kadrlardan görürsüz, qardaş ölkənin vətəndaşları Türkiyənin Azərbaycandakı səfirliyinə bu cür yaxınlaşıb artıq səs vermədə rahatlıqla iştirak edə bilirlər. Və vaxtları da açıqlamaq istəyirəm ki, ümumiyyətlə ayın 5-indən başlayan səs vermə səhər saat 9 radələrindən etibarən axşam saat 21 radələrinə qədər davam edəcək. Bayram günləri eyni zamanda həftə sonları da daxil olmaqla vətəndaşlar rahatlıqla burada gəlib səs vermədə iştirak edə bilərlər. Vurğulayım ki, ümumiyyətlə bu il dövlət başçısı postu uğrunda 4 namizəd mübarizə aparır. Bu namizədlərdən ilki hazırki prezident Rəcəb Tayyip Erdoğan, digər namizəd Məmləkət Partiyasının sədri Muharrem İncə və Cümhuriyyət Xalq Partiyasının sədri Kəmal Kılıçdaroğlu, digər namizəd Ata İttifaqının namizədi Sinan Oğandır. Əgər bu sadaladığım sözü gedən namizədlərdən mayın 14-ü keçirilən seçkilərdə bu namizədlərdən heç biri 50%-dən çox səs toplaya bilməsə seçkilər o zaman ikinci tura qalacaq. İkinci tur isə may ayının 28-sində keçirilməsi nəzərdə tutulur. Digər bir məqamda qeyd edim ki, vurğuladıq ki, Azərbaycanla yanaşı ümumiyyətlə xaricdə yaşayan türkiyəli vətəndaşların səs verməsinə başlanılıb ki, hazırda Yüksək Seçki Kurulunun məlumatlarına görə ən çox seçiciyə malik olan ölkə 1.501.152 nəfərli Almaniyadır. Almaniyanı ikinci pillədə 297.086 seçici ilə Fransa və üçüncü pillədə 886.753 qeydiyyatlı seçici ilə Niderland izləyir üçüncü pillədə. Ümumilikdə yekun nəticələr may ayının 14-ündə açıqlanacaq və Azərbaycanda isə 11.036 nəfərin seçkilərdə iştirak etməsi gözlənilir. Elə ümumiyyətlə, bu saatlara qədər, günorta saatlarına qədər biz öyrənməyə çalışdıq ki, Türkiyənin Azərbaycandakı səfirliyinin hazır ki, ərəfələrə qədər nə qədər qardaş ölkənin vətəndaşı iştirak edib seçkilərdə və Türkiyənin Azərbaycandakı səfirliyi isə qeyd etdi ki, mayın 7-sində yekun nəticələr açıqlanacaq ki, 11.036 şəxsdən nə qədər vətəndaş məhz səs vermədə iştirak edib. Hələ ki, mənim çatdıracağım məlumatlar bunlardan ibarət idi.